çalışırıq bu dostumuza başa salaq ki mütləq idman önəmlidir. Məyəllətirəm sizi sizə verim ki, bax uşaqlar adətən neçə yaşına idman etməyə başlamalıdılar. Buyurun mikrofon yaxıdır. Əvvəlcə salamlayıram. Təşəkkür edirəm. Bizim komanda ilə birlikdə dəvət eləmisiz. Balaca uşaqları da salamlayıram. Onların da məharətini gördük. Çox gözəl məharət sahibidirlər. Tamam, çox sağ olun. Baba söyürdü qətrlərdə onunla onunla danışmaq. Hə buyur. Mən o qənayət deyəm ki, idman eləyəndə çünki yıxıram bütün əzələlər, nə bilim qol əzələlər. Sonra bir nəyin yeyəm? İdman eləməsən, yıxılarsan qol əzələlər. Gərək idman eləyəsən ki, yıxılanda qol dəyməsin. Düz yıxılasan, bədənin möhkəm, möhkəm olsun, dözümlü olasan, xəstələnməyəsən, boyun, bədənin güclü olsun. Əskerliyə gedəndə də güclü olasan. Başmayə düşünürəm ki, çox yeyim, kökəlim, yığılanda dəyirə əzməyim də. Görünür necə olar axı. Gecə idman edirsən ki, bu yeyəyini həzm edəyəsən, yoxsa bax gör doğuldu. Necə çökməsin. İd etsəydi, idman etsəm həzmə həzm eləyərəm bunları. Bəli, bütün hamısı qardın. Yaşın da azdır, çox azdır. Ha, 11 yaşında. Ha, 11 yaşınmı? Yəni indi də başlasa idman gənc deyil. Hə? Yox, gəncdir. Etməmişəm. Çox maraqlıdır vaxt dostlarımızın belindəki bu kəmərlər. O kəmərlərin mənasını et ki, qara kəmərlə, sarı kəmərin fərqi nədir ki? Kəməl dərəcəsi idman dərəcəsi deməyidir. Gəlsin bura ustamız. Siz də gəlin bura. Gəl bura. Axı dostlar, baxınlar. Aha, düzünü. Hə. Birinci gəlin ağ qəğər, qalqəməl ilk altının atanın idmançıları təqdim edir deyirik biz. Hə. Onda padalstımı sə təzə başlayırsan. Gənc idmançı da 2 ildir məşğul olursan. Hansı gəlin? Sonra gəlin sarı qəğər. Sarı sən gəl bura. Qalqəməl yarım il ərzində də yəni. Hə. Sonra bir müddət dərəcəsin artırır, güclələşir. İndi 2 masaya gəsən də, sonra inkan verir sarı kəmər. Biz ona sarı kəmər təqdim edirik. Aha. Sonradan narıncı kəmər gəlir. Narıncı kəmər halhazırda uşaqların arasında yoxdur, amma zalda bizdə narıncı kəmər uşaqlar da var, mövcuddur. Sonra yaxın kəmər durur. Kəmər? Hə, iki oldu. Dəyən kəmərin yanında. Sonra göy kəmər, mənim kəmərin yanında gəldi. Hə. Sonra qəhvəyi kəmər, qəhvəyi kəmər də 3 dərəcəli açıq qəhvəyi, qəhvəyi, sonra bütün qəhvəyi. Və son anda usta, qara, qara kəmər. Qara kəmər. Lə Lə ən böyük nöqtə qara kəmərəmis, qara kəmər. Onda yəqin ki, adın necə bir dəqiqə təsdiq verim sənə. İndi bu karate adı necə bir məşğuliyyətdir bu? Karatistlə hansı? Samir, də, də, Samir. Bə, karatist də, ə, Samir ə, sən neçə dərtat məşğulsan? 3-ü. 3-ü. Əgər 3-ü, 3-ü yarım məşğul olsa, onda qara kəmər ə, qazana bilər, hə? Çox səy göstərsə bəli qazana bilər. Deməli Samir e, elə bir, yəni səy göstərir ki, artıq o qərar. O yarışlarda da öz fərasətini göstərir. Lap yaxşı. Bəs adın nə? Davan. Cəfan, Muhamməd, İkram, İkram. Çoxdur. İbrahim, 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 mənbəlacımız yani və ən yeni başlayan idmançı. Hağım mə, qol müdəlləti ilə belə bir hərəkətlər göstərir. Hə, göstərəm də. Göstərəm. Amma siz biraz araltdınız. Başın ki Amma sonra mən bu təcrübə ustası ilə mən dirəşəcəm amma. Yaxşı, yaxşı. Dəqiqamlarımız keçərlər, qayıbdır. Yaxşı, şaha aç deyir. Şey göster. Göstər, göstərsən mən baxım. Ay, ay, otura bilirlər. Bir də oturanı ədiləcək. Qarğın var içində. Qarda gəldin. Gəldin, ənablar. Afərin. Oh, ah, ay. Ha. Ah, Amma, adam müəllimə təpəy vurur. Afərin, afərin. Alçıq uşaqlar. Çox gözəldir. Təşəkkür edirik. Çox gözəv zəhforu hiya verdi uşaqlar. Sabir bəy, Allah, Allah. məncə çox çətin alara bu uşaqları məşqləmək, hə? Yox. Uşaqlar ümumiyyətlə müəllim tək müəllimli Ağanın şi ilə, peşəsinlə məşqonu olmasın. Kərik müəllim uşaqlarla həm dost olsun, Bəli. həm qardaş olsun. Bizdə. Həm